Əziz tamaşaçılar, bir daha salam. Verilişimizin ikinci saatında müzakirə edəcəyimiz mövzuların qısa anonsunu sizə təqdim edək. Nərimanov rayonunda ticarət mərkəzində başlayan yanğınla bağlı ən son məlumatları diqqətinizə çatdıracaq. Taxılçılığın inkişafı, taxıl ehtiyacını daxili istehsal hesabına ödəmək niyə vacibdir? Verilişimizin ikinci hissəsində bu suala da cavab tapmağa çalışacağıq. Bəli, eyni zamanda bugün dünya ərzaq günüdür. Və dünya ölkələrində acılıq statistikası, acılıqla mübarizə aparan ölkələr barədə sujetimiz olacaq. Daha sonra ölkəmizdə ərzaq təminatı, ərzaq təhlükəsizliyi və taxıl istehsalına bağlı vəziyyət necədir? Qonağımızla danışacağıq. Dünya miqyasında problematik məsələlər sırasında olan acılıq qlobal xarakter daşıyır. Artıq 2 ilə yaxındır ki, davam edən pandemiyanın fəsadları sırasında acılıq səviyyəsinin artması da var. Birləşmiş Millətlər Təşkilatının hesabatına görə, hazırda dünya üzrə 41 milyona qədər insan acılıqla mübarizə aparır. Bu rəqəm ötən il 34 milyon nəfər təşkil edib. Əslində bu rəqəm yüksək hesab olunsa da, növbəti ildə qida çatışmazlığı səviyyəsinin 270 milyon nəfərə çatacağı proqnozlaşdırılır. BMT-nin nəzdində olan Dünya Qida Proqramı Təşkilatına görə, analoji göstərici pandemiyadan öncə 150 milyon nəfərə bərabər olub. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının növbəti ilin proqnozlarını əks etdirən məlumatına görə, Afrika qitəsi ölkələri, Mərkəzi Amerika, Əfqanistan və Şimali Koreya bölgələri daxil olmaqla 23 ölkədə təsərrüfat böhranları müşahidə ediləcək. Adı çəkilən regionlardan Afrika qitəsi ölkələrinin mütləq əksəriyyəti uzun illərdir qlobal acılıq böhranı ilə mübarizə aparır. The New York Times qəzetində dərc olunan məqalədə Afrika ölkələrinin kəskin acılıq və qida çatışmazlığı ilə üzləşdiyi bildirilib. Xüsusən Madagaskar və Efiopiyada müşahidə edilən və aclığın yaranmasına səbəb olan faktorlar sırasında quraqlıq, qlobal böhran, pandemiya, minlərlə insanın qida çatışmazlığından dünyasını dəyişməsinə gətirib çıxara bilər. Efiopiyada davam edən daxili müharibə aclıq problemini kəskinləşdirən səbəblərdəndir. BMT-nin baş katibi Antonio Guterres son çıxışlarından birində məsələ ilə bağlı tədbirlər planının tətbiq olunduğunu vurğulayıb. İlk olaraq onu demək istəyirəm ki, əməkdaşlarımız Efiopiyanın Tigray vilayətinin həm daxilində, həm də ətraf bölgələrdə aktiv fəaliyyət göstərir. Onlar hazırda həmin ərazilərdə yaşayan insanların ciddi problemlərinin, o cümlədən qida çatışmazlığının aradan qaldırılması istiqamətində işlər görürlər. Məsələ ilə bağlı ölkə hökuməti ilə əməkdaşlıq çərçivəsində danışıqlar aparırıq. Onu demək istərdi ki, təkcə Tigrayda deyil, Afar, Amara kimi regionlarda da kəskin humanitar problemlərin həll olunması zəruridir. Madagaskarda qlobal istiləşmənin fəsadı kimi qeydə alınan quraqlıq son 40 ilin ən yüksək göstəricisidir. Təkcə adı çəkilən Afrika ölkəsində 14 min nəfər acılıqla mübarizə aparır və ölümə məhkumdur. Digər tərəfdən isə ölkə əhalisinin 75%-i qida çatışmazlığından əziyyət çəkir. Bu baxımdan BMT ölkəyə 40 milyon dollarlıq humanitar yardım yönləndirib. FAO-nun hesabatında cari il üzrə Burkina Faso, Yəmən, Cənubi Sudan, Nigeriya və 20-yə yaxın ölkədə kənd təsərrüfatı böhranının dərinləşməsi vurğulanır. Təkcə Kongo Demokratik Respublikasında 22 milyon insan qida defisiti ilə mübarizə aparır. Bu isə indiyə qədər bir ölkədə qeydə alınan ən yüksək qıtlıq göstəricisidir. Kritik aclıq tendensiyasının kəskin olaraq artması proqnozlaşdırılan faktorlar sırasında yer alır. Bu ilin mart ayında BMT-nin baş katibi Antonio Guterres 2020-ci ilin sonları üzrə aclıq səviyyəsini əks etdirən rəqəmləri açıqlayıb. Rəsminin sözlərinə görə ötən ilin yekunları üzrə 88 milyon insan analoji böhrandan əziyyət çəkir. Bu isə 2019-cu ilin rəqəmlərindən 20% çoxdur. 2020-ci ilin qlobal acılıq indeksinə nəzər salaq. Statistikaya görə ötən il acılıq və qidalanmadan ən çox təsirlənən ölkələr sırasında 44,7 indeks göstəricisi ilə Afrika ölkəsi olan Çad yer alıb. Bu rəqəm ikinci yerdə qərarlaşan Şərqi Timorda 37,6, üçüncü sırada olan Madagaskarda isə 36-dır. İlk onluğun liderləri sırasında Haiti, Mozambik, Liberiya, Sierra Leone kimi Afrika ölkələri yer alır. Ekspertlərə görə qlobal qida zəncirinin pozulması halları pandemiya səbəbiylə daha da kəskinləşib. Həqiqətən də, qlobal ərzaq tədarük zənciri ilə əlaqədar işlər intensivləşdirilməlidir. Hazırda ərzaq istehsalçısı olan fermerlərin daşınma problemləri ilə yanaşı, toxum əldə etmə prosesində çətinlikləri mövcuddur. Pandemiyanın iqtisadiyyatın bütün sahələrinə təsirini nəzərə aldıqda, qida zəncirinin bir neçə yerdən pozulması qlobal qida çatışmazlığı problemini qabardan faktordur.
Aclıq böhranından əziyyət çəkən insanlar arasında uşaqlar xüsusi qrup təşkil edir. Analoji göstəricilərdə Afrika ölkələri liderliyi bölüşsələr də, Asiya bölgəsinin rəqəmləri də yüksəkdir. Dünya üzrə aclıq səbəbi ilə inkişafdan qalan uşaqların sayına nəzər salaq. Statistikaya görə 2020-ci il üzrə Afrika qitəsində 61,4, Asiyada 79 milyon uşaq aclıq səbəbi ilə inkişafdan geri qalıb. Dünya üzrə bu göstərici 149,2 milyondur. The World Count platformasının hesabatına görə, hər il dünyada 3,1 milyon uşaq aclıqdan dünyasını dəyişir. Pandemiya səbəbi ilə iqtisadi böhranın baş verməsi, global isinmə və digər faktorlar qida çatışmazlığı aclıq problemlərini kəskinləşdirir. Problemin aradan qaldırılması istiqamətində əməkdaşlığın qurulması zərurəti isə ilbəil artır. Belə, təbii ki, global dünyada baş verən problemlər çoxdur, xüsusilə də ərzaq məsələləri son illərin ən böyük problemlərindən birinə çevrilib. Afrika ölkələrində bu xüsusilə böyük bir problem olaraq hələ də qalmaqdadır, baxmayaraq ki, buna dair müxtəlif çağırışlar da edilib. Bugün həmin ölkələrin hansı vəziyyətdə olduğu, necə bir təhlükə ilə üz-üzə qaldığını görürük. Təbii ki, verilişimiz ərzində bu məsələyə dair də müzakirəmiz olacaq. Azərbaycanla bağlı bəzi statistikalara da nəzər yetirəcəyik. Amma ondan öncə azad olmuş ərazilərdən bir bağlantımız olacaq. Çünki bilirsiniz ki, ötən ilin bugünü saat 18:21-də Prezident İlham Əliyev Azərbaycan ordusunun Xocavəndin, Xırmancıq, Ağbulaq və Axullu kəndlərini işğaldan azad etdiyinə dair paylaşım etmişdi və artıq o paylaşımı ekrana da gətirmişik. Görürsünüz, həmin günlərə bir daha qayıtdıq. İndi isə təklif eləyərdim ki, bir il sonra həmin ərazidən bağlantı edək, görək vəziyyət necədir, ümumiyyətlə bərpa işləri aparılırmı, hansı işlər görülüb və yaxud da necə bir kəndli görüntülərini izləyək. Bəli, həmkarımız, əməkdaşımız Habil Aslanoğlu hal-hazırda Xocavəndin Ağbulaq kəndindədir və deyildiyi kimi bir ildən sonra həmin kənd necə görülür, görüntülər bizə təqdim etsin, hansı işlər görülür, bütün bunları Habildən öyrənək. Xoş gördük, Habil. Hər vaxtın xeyir olsun. Salam, xoş gördük, Rasim. Salam, hər vaxtın xeyir, Çınara. Habil, istərdik kəndin yeni görüntülərini çatdırardınız. Bəli, bugün Ağbulaq kəndinin işğaldan azad olan günüdür. Buyur, Habil. Və biz bu dəqiqə hal-hazırda Ağbulaqdayıq. Yəni, Ağbulaq da soydaşlarımızın yaşadığı, lakin 91-92-ci ildə ermənilər tərəfindən sıxışdırılıb çıxarlandı. Yəni, işğal tarixi onun qısa müddətdə olub. Çünki Ermənistan silahlı qüvvələri, əsasən xüsusilə yerli sakinlər və xaricdən gətirilən ermənilər bu kətlərdə yerləşərək soydaşlarımızı sıxışdırmağa başladı. İlk öncə də onlar burada oxuyan məktəbləri məktəbə getməyə imkan vermədi. Məhz o dönəmdən sonra tədricən soydaşlarımız bu kəndi tərk etməyə başladı. İndi də kəndi gəzdikdə görür ki, soydaşlarımızın yaşadığı evlərdən tövlə kimi istifadə ediblər. Yəni, digər kətlərə baxdıqda o kəndlərdə xüsusilə talan olub, dağıdılıb. Amma burada dağıntı bir o qədər çox deyil. Çünki ermənilər buradakı azərbaycanlıların yaşadığı evlərdən istifadə edib. Çox gözəl təbiəti var, çox gözəl coğrafiyası var. Dağların başı gördüyünüz kimi dumanlıdır. Ümumiyyətlə, buranın gözəlliyi bir tərəfdən də onu deyə bilərəm ki, həyətlərdən başqa burada dərə boyu meyvə ağaçlarıdır. Operatorımız göstərsin, sağ-sol hər biri armud ağaçları var. Sağ tərəfimizdə heyvə ağaçları var, qoz ağaçları var. Ümumiyyətlə, buranın torpağının çox münbit və məhsuldar olduğu görünür. Digər bir faktı da diqqətinizə çatdırım ki, Ermənistan silahlı qüvvələri 93-cü ildə girov götürdüyü yerli əhalini, azərbaycanlılardan olan yerli əhalini və hərbiçilərimizi məhz bu kətdə də işlədiblər. Bunu yerli sakinlərdə və girovluqda olan əsirlərimiz, girovlarımız da təsdiqləyir ki, bu kətdə də yaxın kətlərdən sökülüb gətirilən, evlərdən gətirilən daşlara burada yol çəkilibdir. Ancaq yol məhz bitir, çünki buradan belə azərbaycanlıların yaşadığı, sıx yaşadığı da heç bir erməninin yaşamadığı Axullu kəndi var qarşıda. Yəni, Axullu kəndinə gedən yol məhz burada bu əsirlərin, girovların yol çəkmə, yəni o müddət burada başa çatıbdır. Buradan belə dağıntılar artıq başlayır. Xəbərlərimizin növbəti buraxılışında və yaxud da
çatdırabilsek növbəti Akullu kəndində də sizə görüntülər göstərə bilərik. Məhz yenə də deyirəm, bir ili artıq tamam oldu. Bu kəndlərin işğaldan azad olan günüdür və Azərbaycan Silahlı Qüvvələrinin, Azərbaycan Daxili İşlər Nazirliyinin polis əməkdaşları bura nəzarət edir. Bu gün də bizim burada olarkən Xocavənd rayon polis şöbəsinin əməkdaşları da bizə hansı ərazilərə girib girməyə məyimiz barədə məlumatlandırdı və eləcə də Anaman əməkdaşları bu çəkilişləri aparmaqda bizə köməklik göstərir. Efir vasitəsilə biz onlara da təşəkkürümüzü bildiririk. Rasim. Çox sağ ol Habil, minnətdarıq biz sənə. Elə bu kənddən görüntülər də ona deməyə əsas verir ki, bundan sonra bu füsunkar ərazilərimiz eyni zamanda kənd əsarvət üçün yararlı torpaqlardır və onlarının da əkib becərməsi bizim taxıla, ərzağa olan problemimizi aradan qaldıracaq. Elə Milli Məclisin dünənki iclasında Əli Məsimli də bu məsələyə toxundu və söylədi ki, biz azad olunan ərazilərlə bağlı layihələr icra edərkən xüsusilə də diqqətli olmalıyıq. Təbii ki, əsas məsələ həm də taxılçılığın inkişafıdır. Çünki bugün biz nə üçün ərzaq buğdasını 60-70% qədəri ilə ithaldan asılıyıq? Bu məsələni gündəmə gətirdi və söylədi ki, əgər məsələ taxılın keyfiyyətinin bir o qədər də yaxşı olmamasındadırsa, bu da müzakirə olması bir mövzudur. Təbii ki, təklif eləyərdim ki, elə daha geniş şəkildə studiyamızda danışaq, hər iki variantı analiz edək, əslində necə olmalıdır, ithaldan asılılığı necə azalda bilərik və azad olunan ərazilərdə bu layihələr hansı formada icra olunmalıdır, elə Əli Məlim özü danışsın. Bəli, Milli Məclisin Komitə Sədri Mavini Əli Məsimli bizim qonağımızdır və dünən parlamentdə müzakirə olunan mövzularla bağlı enizam təkliflərini özündən öyrənək. Buyurun, Əli Məlim. Hər vaxtınız xeyir olsun. Əli Məlim, digər məsələyə keçməzdən öncə, son 10 ilin taxıl hasilatına biz diqqət yetirsək, kifayət qədər dövlətdən vəsait ayrılır. Hasilat da 10 ildə 50%-dən çox artıb, amma bütün bunlara baxmayaraq, yenə də taxılımız qıtdı, yenə ithal edirik və taxıl fondunun verdiyi məlumata görə standart uyğun deyil. Nədir sizin səbəb? Rasim müəllim, sizin suala cavab verməzdən əvvəl bir balaca xırda bir arayış verim, çünki siz çox iki gözəl sujet ortaya qoydunuz. Pandemiya dünyanı zəlzəliyə gətirir. Pandemiya yaşlı əhalini birbaşa canını alır. Amma sizin təqdim elədiyiniz həmin sujetdən göründü ki, pandemiya dolayı yolundan həm də uşaq qatilidir. Uşaqlar isə bizim gələcəyimizdə. Və belə bir şəraitdə pandemiya qida zəncirini dünya miqyasında bir neçə yerdən qırdığına görə dünyada ən böyük çağırışlardan biri qida təhlükəsizliyi məsələsidir. Onun da özəyini bilavasitə taxılla bağlı olan məsələlər təşkil edir. Və bu kontekstdə dünən Milli Məclisdə mən bir çıxış elədim, hesab edirəm ki, və bu çıxış aidiyyatı orqanların diqqətində olmalı və mənim təşrif elədiyim dinləmələr Milli Məclisdə təşkil olunmalıdır və sizin qaldırdığı sual kontekstində Milli Məclisdə taxılçılığın müasir vəziyyəti, problemləri, perspektivləri mövzusunda bir dinləmə olsa və xeyli dərəcədə indi açacağımız məsələlərə aydınlıq gələcək. Məsələ ondan ibarətdir ki, Azərbaycan Sovet dönəmində o deməli, Sovet sisteminin vahid xalq təsərrüfatı kompleksinə tabi olan bir ölkə olub. Sənayemizin 93%-i Moskviya tabi olub, kənd təsərrüfatımız da elə qurulub ki, deməli, taxılı biz kənardan almalıyıq, pambığı isə istehsal eləyib, heç özümüz də onu emal eləmədən xam mal kimi verməliyik başqa respublikalar. Bu ona gətirib çıxarıb ki, Azərbaycanda müstəqillik qazanandan sonra ən ciddi problemlərdən biri məhz taxılçılığınla bağlı məsələ olub ki, burada bir neçə məqam var. Sizin dediyiniz çox gözəl, məsələn, həmin o müqayisəni mən bir balaca da genişləndirməklə qeyd eləyim ki, Azərbaycanda son 35 ilin bir statistikasına baxsaq, baxış görərik ki, son 35 ildə Azərbaycanda əhalinin artımı, haradasa təqribən 1,5 dəfənin ətrafındadır. Deməli, taxıl məhsullarının artımı isə haradasa 2,5 dəfənin timsalındadır, amma taxılçılıqda məhsuldarlıq haradasa 10-13%-dir. O vaxtı 24 hər hektardan 24 sentiner götürülürdü, indi 30 sentinin ətrafında və mən
tam məsuliyyətlə qeyd edirəm ki, həmin 30 sentinerin özünə də baxmaq lazımdır. Xeyli təsərrüfatlar varsa 18-20 sentinerdən artıq götürmür və sonradan da gətirilir, rəqəm qalxır. Bu çox təhlükəli şeylərdir. Ona görə də dünənlərin mənim qaldırdığım məsələ mahiyyəti ondan ibarət ki, indi bütün dünya pandemi ilə çarpışdığı bəşəriyyəti pandemiyadan necə xilas etmək sualına yüz minlərlə alimlər, milyonlar alimlər qoşulduğu bir vaxtda bir alimin, deməli, Malthusun nəzəriyyəsi hamının üstələyib. Və ən populyar bir nəzəriyyə çevrilib ki, bax, əhali həndəsi silsiliyənin artır, deməli, ərzaq məhsulları, qida məhsulları ədədi silsiliyənin artır, dünya buna dözə bilməyəcək, dözə bilmədiyi üçün də müharibələr lazımdır, epidemiyalar lazımdır və koronavirus da belə bir tüğyan elədiyi vaxtda bu populyarlar daha da artır. Və çox şükürlər olsun ki, olmayacaq da heç vaxt həmin anlar. Azərbaycan həmin sujetdə sadalanan ölkələrin içərisində yoxdur ola bilməz. Ona görə ki, dünya qlobal bazar iqtisadiyyatını yaşayır. Buna bazar iqtisadiyyat şəraitində də Azərbaycanın külli miqdarda pulu var. Pulu varsa istənilənə qədər qida ala bilər. Amma sizin sual çox aktuallıq kəsb edir ki, biz imkanımız ola-ola həmin qida məhsullarını özümüz istehsal eləməliyik, yoxsa, məsələn, Azərbaycan manatı ilə gödəndirəndə hər il yarım milyard manatdan çox ekvivalentdə valyutanı xaricə ötürməliyik. Bu suala çox ciddi cavab verilməsi, torpaqlarımız işğaldan azad olunandan soruların böyük aktuallıq kəsbidir. Ona görə ki, işğaldan azad olunan ərazilər vaxtı ilə Azərbaycanın kənd təsərrüfatına böyük töhfələr verir. Mən rəqəmlər müxtəlif olduğuna görə mən rəqəm işləyəm, amma əsaslı töhfələr belə bir regiondur. Deməli, biz burada bütün həm ağıllı şəhərlər, kəndlər, deməli, intellektual yanaşmaqla xeyli iş görə bilərik, amma eyni zamanda, deməli, aqrar sahəni də inkişaf elətdirməklə çox ciddi bir problemimiz olan ərzaq təhlükəsizliyi probleminə həm də biz böyük töhfə verə bilərik. Üstəcə, taxılçılığı da inkişaf eləməyən, biz, deməli, ithaldan asılılığımızı azaldarıq. Baxaq görək, məsələn, bu rəqəmlər qarışlığı nə göstərir? Rəqəmlər göstərir ki, biz hər il orta hesabla nə qədər bizə, məsələn, körək və körək məhsulları, belə deyək də, istehsalı üçün lazımdırsa, o qədər taxıl istehsal eləyirik. Və bəzən ondan da artıq istehsal eləyirik. Haradasa 2 milyon tondan artıq istehsal olur. Qalanların da üstünə gələndə 3 milyon tondan artıq eləyə bilirik. Amma biz, deməli, işğaldan azad olunmuş əraziləri bu, deməli, minadan təmizləndikcə dövrüyə daxil olanda bizim istehsalımız 4 milyon tondan artıq olacaq. Burada böyük bir sual olacaq. İndiki kimi əcaib formada biz, deməli, taxılçılığı inkişaf elətdirib, deməli, artımı heyvanlar istifadə edən istiqamətə həmin, deməli, işğaldan azad olunan torpaqlarda istehsalı təşkil edir, yoxsa insanların qidasını təşkil edən Azərbaycan üçün bir nömrəli məsələyə çevrilən ərzaq təhlükəsizliyi məsələsinin həllinə görə. Necə ki, biz müharibəni intellektual üsulla urmuşuq, mən də hesab edirəm ki, indi ki, bir qrup adamın maraqları naminə o üsullardan əl çəkib intellektual yanaşma ilə kənd təsərrüfatını elə inkişaf elətdirmək lazımdır ki, son, deməli, 35 ilin göstərisi göstərir ki, hər hektardan mən dedim də bayaqlarım. Deməli, məhsuldarlıq 5, deməli, sentiner artıb. Deməli, 35 ildə gözləməli ki, növbəti 5 sentiner artıb. Bundan biz ərzaq təhlükəsini təmin eləyə bilmərik. Ona görə də məsələ qaldırıldı ki, Azərbaycanda ərzaqdan asıllıq istiqamətində addımların atılması kontekstində xüsusi bir xətt kimi, deməli, ərzaq buğdasından asıllığın aradan qaldırılması, ithaldan asıllığın aradan qaldırılması istiqamətində ciddi addımlar görülməlidir. Çünki rəqəmlər göstərir ki, bizim bu istiqamətdə xeyli imkanlarımız var, potensialımız var. Həmin potensial hesabından mən dünən dediyim kimi heç bir müvlaqiyə yol vermirəm mən. Özümüzün torpaqları hesabına, məhsuldarlığı artırmaqla, intellektual yanaşmayla, elmi-texniki tərəqinin nailiyyətlərini tədbiq edən biz nəinki 10 milyonluq əhali, onun da xeyli hissəsi Azərbaycanda yaşamır, onu yüksək səviyyədə qida ilə təmin eləməklə yanaşır, həmin o rəsmi statistikada olan 10 milyondan haradasa 2,5-3 dəfə artıq əhalini də təmin edə bilərik və qeyri neft sektorunun eksportunu artıra bilərik. Biz xarici qida məhsulları da ixrac edirik. İndi faktiki surətdə necədir? Biz özümüzü təmin edə bilmirik, amma imkanlarımız var.
özümüzün istehsal elədiyi məhsulların da xam malına baxsaq, baxıracaq, onda xeyli istəsi xaricdən gəlir. Nəyin naminə? Bir qrup adamın marağı ona gətirib çıxarıb ki, düzdür. Bir tərəfdən Azərbaycanın taxılı keyfiyyətində problemlər, o bir tərəfdən də ixala maraqlar var. İxala maraq yüksəkdir, oradan qazanç yüksək olduğuna görə gətirib Azərbaycanın çox ciddi bir problemini təhlükə qarşına qoyurlar. İndi müharibədən sonraki dövrün çağırışları, müharibədən sonraki dövrün bizim insanlarımızın gözləntiləri tamamilə fərqlidir. Həmin adamlar o köhnü sullardan əl çəkməlidir, vaxtında əl çəkməlidir və yerli istehsalının inkişaf etdirilməsi istiqamətində ciddi adım. Allah tərəfindən, özümüzün gücü ilə, Ali Baş Komandanın ətrafında gümrük üçün birləşib torpaqlarımızı biz azad eləmişik. İndi onu əkib becərmək, ondan istifadə eləmək, onun bəhrəsini görmək mərhələsində, həmin bəhrəni görmək mərhələsində də tək işğaldan azad olunan torpaqlar hesabına biz ərzaq təhlükəsində töhfə verə bilərik. Biz taxıl ixrac edən ölkədən özümüzü tam təmin edən ölkəyə çevirə bilərik. Strukturunu, taxılçılığın strukturunu əsaslı surətdə dəyişə bilərik. Dünənki, məsələn, qəbul olunan sənədi biz taxıl fondunun, deməli, qaydalarına baxsaq, orada bir nömrəli qaydada göstərilib ki, həmin qaydanın tələblərinə cavab verilən taxılı həmin fond qəbul edir. Bu, dolası yoluna, o demək ki, Azərbaycanın istehsal elədiyi həmin taxıllar standartlara uyğun deyilir. Bəs növbəti sual gedir. Milyonlarla biz pul qoyub 50-dən artıq taxıl sortu yaratmışıq. Nətər ola bilər ki, 57 sortun bir də nəsək olmasa beynəlxalq standartlara cavab vermək, Azərbaycanda ərzaq taxılı istehsalında rəqabət qabiliyyətli bir vəziyyət. Deməli, bunun bir hissəsi təbii ki, bizim taxılımızın, buğdamızın keyfiyyəti ilə bağlıdır, o bir surətdə, süni surətdə maniyələrlə bağlıdır. Ona görə də mən bunu əsaslandırılmış formada, ona görə Milli Məclisdə qoydum ki, həmin o işlə məşğul olanlara bir mesaj olsun. Ona görə də həmin o dinləməni qeyd eləmək istəyirik ki, biz başa düşürük. Biz kiçik bir hissənin maraqlarının naminə Azərbaycanın böyük bir marağını tapdalamaq, onu necə deyərlər, təhlükə qarşına qoymaq da dündə. Əli müəllim, hesab edirsiniz ki, burada məsələnin iki tərəfi var. Bir tərəfi təbii ki, süni şəkildə ola bilər ki, idxaldan asılılıq yaradılır. Çünki bir qrup şəxs bunda maraqlıdır ki, məhz idxal edək, təbii ki, gəlir mənbəyinə çevirirlər. Digər məsələ isə ondan ibarətdir ki, bugün bizim buğda sortumuz keyfiyyətli deyil və çünki taxıl fondunun standartlarına uyğun gəlmir. Əgər söylədiyiniz kimi 50-dən artıq növ varsa, necə olur ki, onlardan biri də taxıl fondunun standartlarına uyğun gəlmir. Bəs azad olunan ərazilərdə bu zaman vəziyyət necə olacaq? Əgər həmin torpaqlar kifayət qədər taxılçılıq üçün əlverişlidirsə və bizim taxıl sortlarımız yenə də standartlara uyğun gəlməyəcəksə, yenə də idxaldan asılılıq yaranacaqsa, o zaman biz o torpaqları nə edəcəyik? Yəni, bizə hansı faydası toplanacaq? Mənim dünənki çıxışımın da mahiyyəti bundan ibarət. Mahiyyət ondan ibarət ki, biz torpaqları işğaldan azad edən kimi əhdimiz ilk məhsul taxıldır. Deməli, bu özü göstərir ki, Azərbaycan işğaldan azad olunmuş ərazilərdə kənd təsərrüfatının inkişafında hansı sahəyə prioritet verəcək. Və prioritet verən zaman biz həmin köhnə ənənələrlə, o kavuçkada, yəni dırnaq işarəsində ənənələrin kiçik bir qrupu maraqlarına cavab verən kənd təsərrüfatı lazım deyil bizə. Bizə Azərbaycan xalqının maraqlarına uyğun, onun ərzaq təhlükəsini təmin. Ona görə də biz özümüz, deməli, yarada biliriksə, özümüz yaratmalıyıq. Özümüz yarada bilmiriksə, onun yaradılmasına beynəlxalq səviyyədə mütəxəssisləri cəlb eləmək. Yaxud da almalıyıq. İndi siz təsəvvürləyin ki, ildə biz 500 milyon manatın ekvivalentində, deməli, valyutanı xaricə yönətmək bizim üçün faydalıdır, yoxsa onun bir hissəsini keyfiyyətli toxumçuluğun inkişafına. Deməli, özünüz bilirsiniz ki, məsələn, başqa məhsullarla müqayisədə götürəndə hər hektardan gəlirlik baxımından taxılçılığın gəlirliyi aşağıdır. Taxılçılığın səmərəliliyinin artırılmasına, burada məhsuldarlığın artırılmasına, keyfiyyətinin artırılmasına, şorlaşmış, bu da ciddi təsir göstərir taxılınca, şorlaşmış ərazilərin şorlaşmadan təmizlənməsinə, eyni zamanda o kübrə və s. məsələlərdə qanunvericilikdə necədirsə, ona əməl eləməklə kəndliyə kömək edilməsində, torpaq, deməli, verisi çıxmaq şərti ilə
bütün deməli, vericilerden kentler azad olub, subsidiya verilir. Ve sual olunur ki, deməli, biz araştırmalar aparmışdıq. Əgər 6-7 il ərzində Azərbaycanın kent təsarifatına 500 milyon manatdan artıq deməli, vəsait koyulsa, öz təyinatına görə işləsə, o əsas 10-12 məhsul üzrə ildə 7-8% artıma olmağa imkan verir və orta müddətdə Azərbaycanın ərzaqdan asılılığını azaldır. Biz artıq 500 yox, 700-800 milyon pul qoyuruq. Haradadır nəticə bəs? Deməli, öz təyinatına görə ya istifadə olmur, ya səmərəli istifadə olmur, ya da sərşitlər istifadə olmur. Ona görə də bu istiqamətdə artıq post-pandemiya və post-konflikt dövrünün gözləntilərinə, xalqın gözləntilərinə uyğun sürətdə istehsallar təşkil edilməli. Orada tutaq ki, Şəki-Zaqatalan həyat səviyyəsi, səviyyəsində bir həyatın qurmasının nə mənası var? Deməli, ondan 2 dəfə, 3 dəfə yüksək olmalı ki, cəlb edici olsun, beynəlxalq kontekstdə cəlb edici olsun. Məhsuldarlıq hər istehsalın sahəsi nümunəvi bir formada olmalıdır. O cümlədən kənd təsərrüfatının istehsalı çox nümunəvi formada olmalıdır. Özünüz də çox yaxşı bilirsiniz ki, bizdə məsələn məhsuldarlıq beynəlxalq səviyyədə bu istiqamətdə taxılçılıq ölkələri olan ölkələrdən xeyli aşağıdır və o rəqəmlərin bir təbliğat üçün həmin rəqəmlər tədbiq olunsun, eybi yox. Bir də xidmət istifadə üçün istifadə olunsun ki, doğrudan da həmin rəqəmlər həqiqətə uyğundur, yoxsa biz həmin rəqəmləri şişirtməklə ərzaq təhlükəsini böyük bir təhlükənin qarşısına qoyuruq. Çünki Azərbaycan kimi ölkələrdə bu həddən artıq vacibdir. Statistika həddən mən bir dənə kənarlaşmış rəqəm demirəm. Statistikanın öz məlumatları bilavasitə, açıq formada göstərir ki, biz özümüzü ərzaq taxılı ilə təmin eləməyə qadir səviyyədə taxıl istehsal edə bilərik. Bəs niyə? Səbəb odur ki, biz həmin deməli, taxıl fondunun bir nömrəli əlavəsindəki tələblərə uyğun standart taxıl istehsal edəm. Digər tərəfdən isə doğrudan da Azərbaycanda istehsal olunan bütün taxıl keyfiyyəsiz yox, keyfiyyəsiz deyil. Onun bir hissəsi xeyli cavab verir, amma süni sürətdə də bunu edirlər ki, onlar da qəbul olunmasın. Yaxud da dərmanlarda onun üydülməsi və ona çevrilməsi istiqamətində hansısa maniyələr var. O qəd, necə deyərlər, ənənəvi dərmanları bərpa eləmək lazım ki, yerlərdə insanlar onu üydə bilsin, onu istehsal edilsin. Heç olmasa özünün tələbatının ödənilməsi istiqamətində, bu istiqamətdə adımlar atsın. Ona görə ki, doğrudan da pandemiya dünyanı sarsıdır. Xeyli dərəcədə sarsıdır və belə bir şəraitdə Azərbaycanın böyük potensialı var ki, əksər ölkələrdə olmayan dərəcədə özünü hər cəhətdən təmin edə bilsin. İstər ərzaq nöqtəyi nəzərdən, istər taxıl nöqtəyi nəzərdən. Ona görə də elə eləmək lazımdır ki, bu işdən ən yüksək səmərəli bir nəticələr çıxsın. Ən yüksək səmərəli müharibəni intellektual yanaşma ilə urmuşuq. Deməli, təsərrüfatımızda qurmağı da, taxılçılığı da intellektual yanaşma üsulla istifadə edib. Hər hektardan 18 sentiner götürüb 32 sentiner yazmaq yox. Belə vasitə 50-60 sentiner götürmək lazımdır. Və bu mümkündür. Bəli, bir sıra indi yeni yaranmış təsərrüfatlarda həqiqətən hər hektardan 50-60 sentiner götürə bilirik. Deməli, götürə bilirik də. Götürə bilirik isə, şəffaflıq lazımdır. Əlbəttə şəffaflıq lazımdır. Əlbəttə eləmək lazımdır ki, deməli, kənd təsərrüfatı kimi, taxılçılıq kimi bir sıra kiçik bir qrupun maraqlarına yox, Azərbaycan dövlətinin maraqlarına, Azərbaycan xalqının maraqlarına cavab verən tərzdə inkişaf eləsin və belə deyin, inkişaf eləyəndə mən siz tam əminliklə deyirəm ki, Azərbaycan üçün, dünya üçün çox çətin olan bir məsələdə iş elə gətirib ki, biz torpaqlarımızı azad eləməklə böyük bir üstünlük qazanmışıq. Həmin torpaqlar hesabına biz gücümüzə güc qatacaq. İqtisadiyyatımızın inkişafı, neftdən çınar sahələrinin eksportunun artırılması, yerlərdə istehsalın təşkili, o cümlədən özümüzə ərzaqla, taxılla təmin eləmə istiqamətində inanın ki, həmin torpaqlar bizə böyük deməli, imkanları yaradacaq. Tək ki, oradan normal, intellektual yanaşma ilə istifadə edək. Təşəkkürümüzü bildirik, Əli müəllim. Ətraflı şəkildə bütün problemləri dediniz və təbii ki, taxılçılığın inkişafı bizim üçün çox əhəmiyyətlidir. Deməli, bu məsələyə və toxunduğunuz xüsusilə də idxaldan asılıqda maraqlı olan dairələrin əlinin kəsilməsinə, bu məsələnin dayandırılmasına ehtiyac var. Təşəkkürümüzü bildirik. Minnətdarıq, Əli müəllim, təhlillərinizə görə. Bu haqda çox danışmaq olar, təəssüf ki, vaxtımız məhduddur. Digər bir məsələ qeyd olunduğu kimi, bugün səhər saatlarında həmin
həmin ticaret mərkəzinin yanması nəticəsində 300 kvadrat metrdən çox əraziyə ticaret köşklərinə ziyan dəydi. Sahibkarlar çoxlu sayda vəsait itirdilər. Bu məhsullar sığortalanıb və bununla bağlı istəyirdi ki, sığorta eksperti İlkin Nəcəbov sahibkarlarına onların suallarını cavablandırsın, o tövsiyələrini desin ki, bu sahibkarlar dəyən zərər ödəniləcək. Bəli, İlkin bəy xüsusilə də o müstəvidə danışacaq ki, əgər sığortalanmayıbsa, bu zaman həmin sahibkarları hansı aqibət gözləyir? Çünki bilirik ki, bəzi hallarda sahibkarlar həmin ərazilərini, öz obyektlərini sığortalamaqda bir o qədər də maraqlı olmurlar. Daha öncəki hadisələrdə də biz bunu müşahidə etmişdik və bu zaman hadisələr çıxmaza girir. Yəni, həqiqətən də necə bir addım atılacağına dair, belə deyim, şərtlər artıq çətinləşir. Bu səbəbdən də təklif eləyərdim ki, sığorta eksperti bu suallarımızı cavablandırsın və görək əslində sığortalayan, öz obyektini, əmlakını sığortalayan şəxslərin aqibəti necə olacaq və sığortalanmayanları da hansı nəticələr gözləyir. Hər vaxtınız xeyir olsun İlkin bəy. Salam. Salam, edirəm sizi. İlkin bəy, sizin ümumiyyətlə məlumatınız var mı? Həmin ticarət şəbəkəsindəki sahibkarların biznesi sığortalanıbmı? Sığortalanmayıbsa nə baş verəcək? Rəsim bəy, başladım. Əvvəl xəbərlərdə Metropark şeydirdi. Sonra ilk açığı işləm Metroparkda böyük yanğın baş verməsi xəbəri mənə şübhəli gəldi. Çünki Metropark Ticarət Mərkəzi bugünkü gün digər bizim Şəhbaş şəhərində yerləşən sivil, mədəni, müasir tikilmiş ticarət mərkəzləri kimi yanğından mühafizə tədbirlərinə, standartlara, idarə etməsi ilə bağlı tərəflərə ciddi riayət edən ticarət mərkəzlərindən biridir və orada böyük yanğının baş verməsinin özü məndə biraz şübhəli məqam yaratdı. Sonra aydınlaşdırandan sonra bildirildi ki, yanğın Metro City deyilən, Şərtada Metro City deyilən ticarət mərkəzində baş veribdir və bu bildiyiniz Bak Elektronik sınıfasında yerləşən, biraz kustar formada olan, pərəkəndə şəkildə yerləşmiş bir ticarət mərkəzidir ki, burada sahibkarlar öz fəaliyyətlərinə məşğuldurlar və orada bu böyük həcmdə yanğının baş verməsi normal qarşılanır. Çünki Metroparkdan fərqli olaraq Metro City-də yanğından mühafizə tədbirlərinin həyata keçirilməsi ilə bağlı, Fövqəladə Hallar Nazirliyinin normativlərinə əməl edilməsi ilə bağlı qanunvericiliyə riayət edilməsinin aşağı olmasının özünün dəfələrlə şahid olmuşam. Orada deyək ki, ticarət sıraları arasında məsafələrin sıxlığından tutmuş, yanğından mühafizə tədbirlərinin aşağı səviyyədə olması, deyək ki, yanğın başlayırsa əraziyə yanğın söndürmə vasitəsinin girib çıxmasından bağlı, ehtiyat yolunun qoyulmasından bağlı, bu kimi tüstü daçikləri, istili daçikləri, qidrant sistemi, portativ yanğın söndürücülər, yanğın lövhəsi kimi şeylərin ya belə deyək ki, çox minimal səviyyədə və yaxud da demək olar ki, olmamasını özüm şəxsən vizual olaraq müşahidə etmişdim və bilirsiniz, belə dövrülüklə məsələ aktuallaşır. Bir də həm deyək ki, sədriyyətdə belə yanğın baş verir, bir də həm binədə baş verir, bir də həm deyək ki, Sumqayıt yolundakı Eurohom ticarət mərkəzində baş verir və fikirlərsizsə, bu dövrülük 3 ildən, 2 ildən bir təkrarlanır. Və bu yanğın baş verən vaxtda məsələ aktuallaşır ki, həmin ticarət mərkəzlərinin idarəçiləri öz işlərinə daha məqsədli yanaşsınlar. Kvadratlarda maksimum ifadə edib pul qazanmağı qısa müddətdə hədəf qoymaqdandırsa, uzun müddətli düşünüb deyək ki, işlərini daha sağlam normativlərə, tələblərə uyğun şəkildə qursunlar, planlasınlar ki, sabah üçün belə böyük yanğınlar olanda sahibkarlar qarşısında sıxıntı yaşamasınlar. Çünki bildiyiniz kimi, Azərbaycan Respublikasında daşınmaz əmlak icbari sığortası mövcud qanunvericiliyə əsasən icbaridir və bunun da demək icra edib edilməməsindən, sahibkarların yanğından icbari sığortada olub-olmamasına nəzarəti müvafiq icra hakimiyyət orqanı kimi Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə edərək həyata keçirilir və məlum məsələdir ki, bugünkü yanğında və yaxud da ki, bundan əvvəlki Eurohom sədarət binə yanğınlarında sahibkarların əmlaklarına, mallarına ziyan dəyir. Amma daşınmaz əmlakın icbari sığortası da bildiyiniz kimi daşınmaz əmlakın əsas konstruksiyalarına, qapı, pəncərə, döşəmə, tavanlarına dəyən zərər və ziyanları qarşılayır. Sahibkarları isə bugün üçün daha çox maraqlandıran onların orada icarəyə götürdükləri kultlar, primitiv polkalar deyək ki, piştaxtalar deyil, bölmələr deyil, onların öz vəsaitləri hesabına krediti aldıqları malların yanmasıdır, tələf olmasıdır ki,
onlara daha çox qayğılandırır. Amma bu daşımal əmlak etibar sportasının təminatı xaricində olduğundan və belə tipli obyektlərdəki əmlakların sığortalanması sığorta şirkətlərimiz üçün cəlb edici olmadığından çox böyük ehtimalla bu sığorta bugünkü başa hadisə baş verən obyektdəki əmlaklar sığortalı deyil və sahibkarların ziyanının qarşılanmasını onlar yalnız obyekt sahibindən tələb edə bilərlər. Bəy, istisna halları belə nəzərə alsaq, həmin şəxslərin öz yanan obyektlərinə görə və məhsullarına görə hər hansı bir təzminat tələb etməsi mümkündürmü? Belə olan halda hətta sığortalamasalar belə. Bu, onlarla idarəçi və icarədar arasında bağlanılan müqavilədəki öhdəlik və vəzifələrdən asılıdır. Ola bilər ki, orada bir bənd olsun ki, çox ehtimalən bir bənd yoxdur və bildiyiniz üçün bugün üçün elə tipli istirahat mərkəzlərində yer götürmək üçün, bir polka, piştaxa sahib olmaq üçün insanlar hər şərtə razı olurlar. Çünki yer gür yerdir, deyək ki, əhalinin geliş-gəlişi yeridir və onlar orada kifayət qədər böyük həzmdə kirayə pulu verir, icarə pulu verirlər. Çox böyük ehtimalla onlar yalnız obyekt sahibindən, ticarət mərkəzinin sahibindən fərdi qaydada öz yanmış əmlaklarına görə təzminat tələb edə bilərlər ki, biz sizə icarə haqqı vermişik və icarə haqqını verməyimizin müqabilində siz bizim bu deyək ki, mallarımızın qorunmasına, saxlanmasına, oğurlanmamasına, tələf olmamasına görə müəyyən öhdəlik daşıyırsınız. Ona görə də sizdən biz ödəniş tələb edə bilərik. Amma burada dediyimiz kimi, biz indi sığortada işləyirik və praktikadamız olubdur ki, bizə böyük bu tipli ticarət obyektlərinin sahiblərindən təsvir intensiv olmasa da bəzi hallarda sorğular daxil olur ki, bizim obyekti istəyirik sığortalayaq. Həm obyekti, həm deyək obyektdəki sahibkarlardan da pul yığacağıq. Onların əmlaklarını da daşınır əmlaklarını da malını da müəyyən bir fiks məbləğə sublimitə sığortalayaq. Biz bu sorğuları qəbul etmişik. Onu yönəltmişik təşkilat sığorta bazarına, beynəlxalq təşkilat sığorta bazarına. Biz də sığortanın əsas işi riski qəbul edib götürməkdən ibarətdir. Yəni biz riski götürüb elə kumulyativ hadisəsinin baş verə biləcəyi ehtimalı yüksək olan risklərin hər hansı bir sığorta şirkətinin üzərinə saxlanması çox təhlükəlidir və şirkətin özünün təhlükəsizliyi üçün və mövcud normativlərə uyğun olmadığından mütləq bu təşkilat sığorta yönəlməlidir. Təşkilat sığorta yönəldəndə biz yönəltmişik ki, X obyektin adını deyib antireklam etmək istəmirəm ki, filan X obyekti var, baxmayaraq ki, bir neçə il bundan qabaq orada bir dəfə yanğın olubdur. Məsələn, biz belə yazmışıq da, deyək ki, bir dəfə orada yanğın olubdur. Amma ondan sonra onlar orada, deyək ki, yanğına söndürən əvət vasitələrin giriş çıxışı üçün yolla ayırıblar, yanğın löfəsində qoyublar, yanğına məsul şəxslərə təyin ediblər. Hətta deyək ki, sahəyə kameranın vizyalı müşahidələri qoyublar, istili başlıqları qoyublar. Təşkilat sığortadan, beynəlxalq təşkilat sığorta şirkətlərindən bizə demək həmin obyektin neçənci illərdə yandığı və o yanğınla nəticəsində dəyən zərərlərin məbləğinin bağlı xronoloji olaraq statistik məlumatlar gəlir. İlkin bəy. Çox sağ olun. Bu risk haqqında məlumatınız kifayət qədərdir. Buyurun. Çox sağ olun İlkin bəy, təəssüf ki, vaxtımız yekunlaşdı. Minnətdarıq sizə suallarımızı cavablandırdığınız üçün. Dünya valyuta bazarında bir volatillik müşahidə olunur. Dollar avro ilə müqayisədə dəyər itkisinə məruz qalıb, eyni zamanda lirə də rekord dərəcədə ucuzlaşıb. Ümumiyyətlə, dollar məzənnəsi nə ilə bağlıdır, ucuzlaşma davam eləyəcəkmi, bundan sonra gözləntilər nədir? Ekspert şərhini izləyək, sonra iqtisadçımızla bu haqda danışacağıq. Post-pandemiya dövründə dollarla bağlı vəziyyətin dəyişəcəyinə inanmıram. Dolların vəziyyəti stabil qalmasa belə, bu onun bazar dəyərinə və əsas valyuta məzənnəsi kimi nüfuzunun itməsinə səbəb olmayacaq. Federal ehtiyat sisteminin idarə heyətinin faiz artımı barədə konkret qərara gəlməməsi dolların korreksiyasına səbəb olan faktorlardandır. Üzvlər arasında ümumi razılığın olmaması korreksiyanın noyabra qədər uzanmasına gətirib çıxara bilər. Dünyanın növbəti il hansı iqtisadi göstəricilər irəliləyəcəyini təxmin etmək çətindir. Amerika Birləşmiş Ştatlarında inflyasiyanın yüksək səviyyəyə çatması federal ehtiyat sisteminin faiz artımına dair qərar qəbul etmə ehtimalını artırır. Post-pandemiya dövrünü 1970-ci illər yaxud 2008-ci il böhranı ilə müqayisə etmək istəmirəm. Çünki hər bir situasiyanın müxtəlif səbəbləri və nəticələri mövcud olub. Ancaq hazırki iqtisadi göstəriciləri təchizat zəncirindəki çatışmazlıqlarla əlaqələndirirəm. İxrac və idxal prosesi ilə bağlı xərclərin keçmişə nəzərən artması da qlobal bazar vəziyyətinin stabilliyini dəyişən amillərdən
sebeplerindendir. Mütəxəssislər istehlak qiyməti indeksinin sentyabrda illik müqayisədə 5,3% yüksələcəyini ehtimal etsə də, göstəricilər artıq 5,4% səviyyəsinə çatıb. Enerji və ərzaq məhsulları qiymətlərini istisna etsək, hesablanan baza indeksi 4%-də qərarlaşıb. Bu il müddətində təchizatla bağlı nə kimi dəyişikliklərin baş verdiyinə baxsaq, tələbatın yüksəlməsinin şahid olarıq. İnflyasiyanın gözlənilənən daha çox artmasının qarşısını almaq, yarana biləcək potensial risklərdən qaçmaq üçün federal ehtiyat sistemi faiz artımını reallaşdıra bilər. Qeyd edim ki, onların son bəyan etdikləri monetar siyasətdə bu artımın təxmin edilənindən daha tez həyata keçə biləcəyi bildirilib. Gələcəkdə doların daha güclü mövqe sərgilənməsi Çinin enerji tələbatının daha da artması ilə əlaqədar ola bilər. Əgər enerji təchizatında ithal və ixrac problemləri aradan qaldırılaraq balans əldə olunarsa, göstəricilər əvvəlki rəqəmlərə qayıda bilər. Səbəb, qaz və digər enerji növlərinin bazar qiymətində artımının dolların məzənnəsindən asılı olmasıdır. Bəli, dollar məzənnəsi ilə bağlı ekspertimizin proqnozlarını eşitdik. Dünyanı narahat edən, daha doğrusu Türkiyəni narahat edən əsas məsələ isə lirənin kəskin şəkildə rekord həddə qədər ucuzlaşmasıdır və təbii ki, Azərbaycanla Türkiyə arasındakı iqtisadi münasibətləri də nəzərə alsaq, bu həm də Azərbaycana təsir göstərəcək. İstəyərdim ki, bu barədə müzakirə aparaq. Elə qonağımız bizimlə bağlantıda Türkiyədən olan iqtisadçı Şükür Yıldızdır. Hər vaxtınız xeyir olsun Şükür bəy. Salamlayırıq sizi. Şükür bəy, elə lirənin dəyər itirməsinin səbəbini biz izah eləyərdiniz və eyni zamanda Türkiyə-Azərbaycan münasibətlərində təsiri qısa olaraq zəhmət olmasa. Əsas məsələ son dönəmlərdə Türkiyədə bildiyimiz üzrə dolarda bir hərəkətlilik yaşandı. Bunun bir çox səbəbləri var. Birincisi, Mərkəz Bankasının faiz politikası. Biliyorsunuz, geçen ay itibariyle faizlerde bir indirim söz konusu oldu. Buna bakmayarak biliyorsunuz Türkiye'deki enflasyon rakamları bayağı bir yüksek geldi. Yüksek enflasyona rağmen faiz indirimi piyasada etkisini gösterdi ve dolar fiyatları, dolarda biraz artış söz konusu oldu, TL değer kaybetti. Bildiğimiz üzere geçen sene itibariyle yaptığımız programda dünya çapında küresel ısınmadan kaynaklı çok ciddi manada bir kuraklığın söz konusu olduğunu ve bunun da gıda fiyatlarına yansıyacağını bildirmiştik ve bunu da etkisini görmeye başladık. Türkiye'de biliyorsunuz Sayın Cumhurbaşkanımız Recep Tayyip Erdoğan yüksek fiyatlarla mücadele konusunda bir kararlılık gösterdi ve piyasaya Ticaret Bakanlığı ve diğer kanallarla teftiş hayata getirmeye başladı. Buna rağmen fiyatlar yükseliyor. Bir de biraz evvelki bir önceki programda da gösterildiği üzere dünya çapında enerji fiyatlarında bir yükselme söz konusu. Özellikle artan arz talep meselesine uygun olarak dünyada artan istihsal talebine uygun olarak enerji fiyatlarında çok ciddi bir patlama yaşandı. Bu biliyorsunuz Türkiye'de en az dışa bağımlı bir ülke. Bu da Türkiye'deki fiyatlara direkt olarak yansıması söz konusu oldu. Özellikle doğalgaz, kömür fiyatları çok ciddi manada piyasaya etkisini göstermeye başladı. Diğer taraftan biliyorsunuz bu kuraklıktan dolayı Türkiye'de özellikle buğday ve diğer tarım ürünlerinde rekor düşüklerine sebep oldu. Bazı ürünlerde %70'e yakın rekor kayıpları vardı. Yani bu erzak fiyatlarının bu da otomatik olarak yükselmesine sebep oldu. Bir de tabii şey söz konusu, yani Türkiye biliyorsunuz çok jeopolitik olarak kaynar bir noktada. Amerika ile Avrupa Birliği ile ve NATO ile olan ilişkilerde Amerika bir gerginlik söz konusu münasibətlərdə. Çox minnətdarıq şərhlərinizə görə. Təəssüf ki, bizə ayrılan vaxt burada məhdudlaşır və hesab edilir ki, proqnoz uzundan ibarət ki, lirə təzədən dəyər itirməkdə davam eləyəcək.
Belə, təbii ki, son olaraq istərdim ki, azad olunan ərazilərə bağlanaq. Çünki ötən ilin bugünü artıq yeni xəbərlər çatdırılmışdı. İndi isə Axıllı kəndinə bağlanacağıq. Habil, hər vaxtın bir daha xeyir olsun və 2 dəqiqə maksimum zamanımız var. İstəyərdik ki, həmin müddət çərçivəsində bizə o əraziləri nümayiş etdirəsən. Salam, hər vaxtınız xeyir. Hazırda biz Axıllı kəndindəyik. O Axıllı ki, ötən ilin bu günün işğaldan azad olmuşdu. 1992-ci ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən erməni nəzarətinə keçmişdi. Amma kənddə cəmi 5-7 ev salamat qalıb. O evlərdən birinin sahibi ilə qarşılaşdıq. Çingiz Aslanov və o gəlib bugün burada öz həyətində təmizlik işləri aparıb, əkin işləri aparır. Elə bir kəlmə onun da öz dilindən eşidək. Necə hissdir öz evinə, yurduna gəlmək? Çox şükür Allahın dərgahına. Bu günlər bizim sevincimizin həddi hüzudu yoxdur. Biz öz doğma torpaqlarımıza gəlmişik. Allah'a şükür, Allah Ali Başkomandanın, Cənab Prezidentin canını sağ eləsin. Bu sevinci bizə yaşatdı. Çox sağ olun. Sağ olun. Xeyirli uğurlu olsun. Bəli, Çinara, gördüyün kimi artıq təmizlik işləri aparılır. Yəni, ən qısa vaxtda bizim bütün sakinlərimiz öz dedə-baba yurtlarına qaydacaq. Təşəkkürümüzü bildirik, Habil. Bilirik ki, çatdırmaq istədiklərin çoxdur, amma vaxtımız məhdud olduğu üçün bir daha sənə minnətdarlığımızı bildiririk ki, həmin ərazini ən azından bizə göstərdin və nümayiş etdirdin ki, artıq həyat qayıdıb. Belə dəyərli izləyicilərimiz, bugünlük sizə çatdıracaqlarımız bunlardan ibarət idi və hər birinizə xoş əhval ruhiyyəli həftə sonu arzulayırıq. Özünüzə yaxşı baxın, gələn həftə görüşərik. Bəli, biz isə gələn həftə, növbəti həftə sizinlə görüşəcəyik. Sağ olun, sağlıqla qalın.